aile hayatı Kur'an'da her adam 6 bürcden seçip birisiyle evlenmelidir. Buğa bürcünün hayat yoldaşı buğa bürcü olmalıdır. Əqrəbin yoldaşı əqrəb olmalıdır. Mən də ki, qoç arzulayırdım, olmadı. Bəlkə o dünyada mən qoç tapacağım, söhbət ondan yetmir. Məni qınıyıblar. Elə daşqalaq eləyiblər ki, Cərullah müəllim şarlatandır. Bunun başlanğıcı, aparıcı motivi istir akademik olsun, alim olsun, diplomat olsun. Astrologiyanın bilməməsi faciəyə gətirib çıxarır. Bütün aləm qarışıb bir-birinə. Bu proqram inanıram ki, 1-2 ildən sonra əməlli başlı cəmiyyətimizə xeyri dəyəcək. Nəyə görə ki, bəli, insanlar düzgün evlənəcəklər. Düzgün evlənmək lazımdır. Yəni, 1-7 gün içində sev, evlən. 7-3 ilin 4 il bir yerdə sevən adamlar bir partada oturublar. Onlarla adam tanıyıram, Cərullah müəllim, dediysən, daha söz tapa bilmem. 4 il bir yerde okumuşuk diyor. Ayrı ayrı alimet veririm diyor. Evi de pencereye götürüp çıkmışım.